Gələcək zaman. Hadi qutardı, qutar da. Biləcəmin gələcəyi də, içəcəmin gələcəyi deyil ki. Biləcəmin gələcəyidir, içəcəyimin gələcəyidir. Biləcəm. Ha, qoydu qutar da onda. I will be able drink tea. To drink tea. Will be able-dan sonra məstər olur. To drink tea. To drink tea with our friends in the park. Okay. Ha, biləcəmlə bacarmaq eyni formadakı da. Necə? Biləcəmlə bacarmaq yəni eyni şeydir də, onu bəs. Bu yaxşı, bundan sonra sənə bacaracam deyəcəm. Azərbaycan dilini öyrəndə biləcəm, bacaracam eyni şeydir də. Evet. O məni çaşdırdı, biləcəm. Çaşdırmasın da. Mən səni sabah görə biləcəm. Mən səni sabah görə biləcəm. I will be able to see. Bir də de. Mən səni sabah I will be able to see to you. Yox. See to-suz olur. See you To see you tomorrow. Tomorrow. Tamam. Yaxşı. Dünən mən Bakıda qalmalı idim. Dünən mən Bakıda qalmalı idim. Deməli, qalmalı idim. I had to ya qalmalı məcbur must feilin şeyi deyir keçmişi. Hətta yox, hayır, ola. I had to I had to dünən mən Bakıda qalmalı idim. Hələ bir dənə qalmaq qaldı da. Ya da I had to stay in at Baku. To Baku. Tam Beyzbolla bita promoy ağlayır da. Beyzbolla bir tane vurasına reanimasiya alır. Ay in Bakudur da na. A Bakıda, parkda, evdə hamısına in dənə. Eybi yoxdur, ət olan yerdə də in dənə. Onlar boş şey, amma düppədüz olsun. Eybi yoxdur, at workdur, in work dənə. Eybi yoxdur, amma düz olsun. Sadə keçintisi deyil. Mən Burax yəni bu şey ətin başını lazım deyil. O kitayski müəllimlərdir ki, dirəşib hər şey düppədüz olsun. Birinci, məntiq düz olmalıdır. Vergülü, artiklı yerini səhv qoya bilərsən. O nədir? Əsas məsələ. Olmalı. Qardaş, bundan sonra məkan bildirəndə var ya, dadə, evdə, maşında, otaqda, zibildə, oteldə, hamısını inzə, inzənin cupuldat getsin. Okey? Okey. Okey. Mən sonra yavaş-yavaş o burada indi öl, ətdir deyə düzəldəcəm onu. Tamam? Əsas birinci struktur düzəlməlidir. Yoxsa ömür boyu tüp o boyda cümləni qurur, bir dənə ində görürsən in idi, yoxsa ət idi, bütün zibil oldu hər şey. Ondan sonra yenə getsin ində.